Bütün dünyada olduğu kimi Azərbaycanda da ürək damar xəstələrinin sayı ildən ilə artır. Bu xəstəlikdən qeydə alınan ölüm faktları da ilk sıralarda yer tutur. Bundan əlavə, ürək qüsuru ilə doğulan uşaqların sayında da artım var. Ölkəmizdə ürək-damar xəstəlikləri ilə bağlı vəziyyət kritik həddədir. Bununla bağlı Azərbaycan Ürək-Damar Cərrahiyyəsi Cəmiyyəti həyəcan təbili çalır. Ürək xəstəlikləri, əlbəttə xüsusilə ürək-damar xəstəlikləri, dünyada olduğu kimi ölkəmizdə də kifayət qədər çox rast gəlinir və ölümə səbəb olan xəstəliklər arasında dünyada da ölkəmizdə də birinci yeri tutur. Ona görə ürək-damar xəstəliklərinin həm profilaktikası, həm diaqnostikası, həm də müalicəsi öz aktuallığından heç bir şey itirmir. Ürək-damar xəstəliklərinin geniş yayılmasının müxtəlif səbəbləri var. Başlıca səbəblər insanların həyat tərzi və pis vərdişləridir. Ən çox iki səbəb desəniz mənə, bir, bizim getdikcə daha passiv həyat tərzinə keçməyimiz və yemək-içmə vərdişlərimiz və siqareti mən ad olaraq çəkə bilərəm. Azərbaycan Ürək-Damar Cərrahiyyəsi Cəmiyyətinin sədri Kamran Musayev deyir ki, son illər ürək qüsuru ilə doğulan uşaqların sayında artım var. Bu sahədə əsas çətinliklərdən biri diaqnozun vaxtında qoyulmamasıdır. Sonradan əmələ gələn ürək-damar xəstəliklərindən fərqli olaraq, anadan gəlmə qüsurların hansı səbəbdən yarandığını müəyyən etmək olduqca çətindir. Uşaqların qüsurla doğulmasının səbəbləri bugün tibb elminə tam da məlum deyil. Amma müəyyən xəstələrdə biz müəyyən səbəbləri bilirik. Məsələn, bunların başında mən qohum evliliyinin bir səbəb kimi göstərə bilərəm. Hamiləlik zamanı ananın müxtəlif infeksiyon xəstəliklər keçirməsini mən səbəblər kimi göstərə bilərəm. Amma bir çox hallarda da səbəb tapıla bilmir. Bu arada paytaxtda ümummilli lider Heydər Əliyevin anadan olmasının 94-cü il dönümünə həsr olunmuş Bakı Ürək Günləri 5-ci Beynəlxalq Kongresinin açılış mərasimi keçirilib. Kongresdə dünyanın ondan çox ölkəsindən gələn mütəxəssislər iştirak edirlər. 400-dən artıq kardioloqun qatıldığı tədbirdə ürək-damar cərrahiyyəsi sahəsində mövcud olan problemlər, eləcə də ən son nailiyyətlər müzakirə edilir.